Əmirad kişi mənim əmimdir. Kəndimizin ağsaqqalıdır. Və Əmirad kişi 2-ci Dünya müharibəsində iştirak etmiş bizim qəhrəmanımızdır. Və Əmirad kişi haqqında danışanda ilk növbədə o həm asandı mənim üçün, həm də çətindir. Niyə görə? Çünki müharibədən keçmiş insanlarla danışmaq biraz çətin olur. Və Əmirad həmidə neçə illərdir bizim kəndimizdə, bir məktəbdə bütün tədbirlərimizdə iştirak edir və gənclərə keçdik o müharibədə çətin yollar haqqında danışır. Yanvarın 20-si anadan olmuşam, Böyük Həmiyə kəndindən. Bu kətdə o vaxtı 80-90 ev olub. İndi çoxdur. Bu kəndə də gəliblər, üzüm ki, bura düşüb, qum olduğuna görə. Gəlib bu dağ kətlərindən çox adam axışıb gəlib. Bu kətdə dolanmışam, sonra məktəbdə yaxşı oxumuşam, uşaqlara çoxuna elə mən öyrədmişəm dərsə. O vaxtı lampanın işığına oxumuşam. ...41-dəki gedmişəm əsgərliyə, daha yaşım çatıb da 20 yaşım olub. 46-da da qayıdıb gəlmişəm, orada da həmçini. Orada da mənə saldat rəhbərim deyib ki, sən heç kimdən ehtiyat eləmə, nə eləyirsən elə, qorxma. Mənə həmişə hürmət eləyiblər. Mən nə danışa bilirəm hürmət olan yerdə. Özüm həmişə piyada gəzdiyimə görə, çox sevdiyimə görə mən həmişə piyada gəzmişəm. Ağrınamı qutarandan sonra dedim də, tağaya gedib gəlmişəm piyada. Qalxoz sədir deyib mənə ki, hələ gəlginə toxumu oğurlamasınlar. Mən qoymamışam heç bir şey oğurlamağa filan. Həmişə cəmaatla rəftarım yaxşı olur.